Nitq ləngiməsi uşaqların nitq funksiyası ilk yaş dövrlərində yaranan funksiyalardan biridir və əsas psixi funksiyalardan biri olub, uşaqların həyatında mühüm rol oynayır. Və nitq ləngiməsi də bu funksiyanın gecikməsi, bu funksiyanın yaranmasında yaranmış müəyyən amillərlə, problemlərlə bağlı olur. Yəni demək olar ki, nitq ləngiməli uşaqlar çox zaman yaşlarına uyğun nitq qabiliyyəti nümayiş etdirmirlər. Yəni onların nitqində ifadə etdikləri sözlər, hecalar, hətta bəzi hərflərdə belə, səslərdə belə müəyyən qüsurlar olur ki, yəni bu uşaqlar tam olaraq fikirləri səsləndirməyə, sözləri səsləndirməyə qadir olmurlar. Bəzən nitq ləngiməsində uşaqlar danışa bilirlər, müəyyən sözləri səsləndirə bilirlər, amma səslərin tələffüzündə, müəyyən o hərflərin deyilişində bəzən müəyyən qüsurlar olur. Bəzən qrammatik fəsadlara tez-tez rast gəlirik. Bəzən ümumiyyətlə uşaqlar hər bir sözü, hər bir fikri çatdırır, amma ümumiyyətlə cümlənin qrammatik quruluşunda çox ciddi bir problem yaranır. Yəni ümumilikdə götürdükdə nitq ləngiməsi müxtəlif xarakterlidir və nitqin ifadə olunmasında müxtəlif problemlərlə yadda qalır. Bax, bu sadaladığım amillərdə hamısı demək olar ki, nitq ləngiməsini yaradan amillər, nitq ləngiməsinin nəticəsində yaranan amillərdir.